Salam əziz izləyicilər, bu cür bir maraqlı oyuncaq keçdi əlimə, daha doğrusu hədiyyə etdilər. Qeyd edim ki, 4 yaşdan yuxarı uşaqlar üçündür. Ferma heyvanları adlanan bir oyuncaqdır. Daha doğrusu oyuncaq dəstidir. İş prinsipi bu cürdür ki, kapsula şəklində olan bu hissələri isti yaxud da qaynar suyun içərisinə əlavə edirsən və hər birindən bir ferma heyvanı forması çıxacaq. Bu çox güman ki dovşan oyuncağı olacaq. Bəli, bir stəkan suya əlavə edək. Bunun üst hissəsi kapsul şəklindədir. Qılafı yəqin ki isti suyun təsirindən əriyəcək və içərisində sıxlaşdırılmış vəziyyətdə olan dovşan böyüyərək böyük ölçüsünə və formasına gəlib çatacaq. Kapsulu atırıq suya. Hələ ki suyun üzündə qalıb. Artıq proses başlayıb. Bəli, bu qoyuna daha çox oxşayır. Burada birinci olsa da mərkəzdəki qoyunu biz burada əldə etdik. Bəli, maçalkadandır, süngərdəndir. İnanıram ki, uşaqların marağına və sevincinə səbəb ola biləcək bir oyuncaqdır. Əgər siz də bu cür maraqlı məhsullar barəsində tanış olmaq istəyirsinizsə, kanalımıza abunə ola bilərsiniz. Video haqqında, məhsul haqqında sualınız, iradınız, təklifiniz olsa, videonun aşağısında qeyd edə bilərsiniz. Sağ olun, Allah amanında.